Ay, bismillah. Ay aman bu kimdir? Hadi ne enişte? Başıma hava gelir. Sen ne mi? Ne enişte? Kaçırdıram seni. Aaa. Uzan görün. Hadi kaçırmağı bacarsa. Bes Asiye ile Gül Şöhren'i kim kaçırdı? Sesini çağırma. Vızı vızı kaçırttılar. Evimizi uçurttular. Vızı vızı kaçırttılar. Qız qaçırma səhnələri kinofilmlərdə və mahnılarda müxtəlif janrlarda kifayət qədər canlandırılıb. Bugünkü söhbətimiz qız qaçırma hadisələri təsvir olunmuş kinolar və mahnılar haqqında deyil. Heç bu milli adətin Avropa Şurasının standartlarına və yaxud insan hüquqları konvensiyasına uyğun gəlib-gəlmədiyi haqda da deyil. Kimin necə qiymət verməsindən asılı olmayaraq, uzaq keçmişdən bugünə kimi qız qaçırma mərasimi nəinki unudulmur. Belə hadisələrin səssiz sorağı tez-tez eşidilir. Bunu milli el adəti kimi də, cinayət hadisəsi kimi də qəbul edənlər var. Bəzən bu mərasimdə iştirak edən qızın və yaxud oğlanın yolu həbsxanadan düşür. Elə olur ki, qaçıran da, qaçırılan da bir müddət zindan həyatı yaşamalı olur. Bugünkü söhbətimiz öz doğma dayısı qızını iki dəfə qaçıran və buna görə də iki dəfə həbsxanaya düşən Namiq Həsənov haqqındadır. Həsənov Namiq Arzumanlı oğlu Müştür rayon Nəlpənar kəndində yaşayır. Öz dayım qızını özü istəyirəm bağışlayın, ayrıdır. Artıq kişi qocalı vatamanım. Dedi, öz kimlədən evlənə bilərsən, dedim öz qardaşım qızından. Qızı razı idi, mən qızına gidip məni göt apardım. Mən götdüm apardım, dayım arvadı istəyirəm bağışlayın, dedi ki, tutturdu məni. Namiq sevdiyi dayısı qızını qaçırdığına görə 4 il cəza alıb. Baxmayaraq ki, bu qoşulub qaçma əməliyyatı hər iki tərəfin razılığı ilə baş vermişdi. Amma son anda dayısı qızı sözünün üstündə durmur. Beləliklə Namiqin həbsxana həyatı başlanır. Telefon vasitəsindən danışırdı. Çıxdım da getdim, daim yoldaşı burada idi, bu Əhmədli qəsəbəsində yaşayırdı. O birisi qızını götürüb qaçmışdı la. Gəlmişdi ora, qız dedi, götür mənə apar, nə qədər mamam yoxdur, götür mənə apar. O imkan vermir, mən dedim, nə olur. Götdüm, apardım, anası da qaynar xəttə gəl, deyir, cinayətkarsan, sən adam öldürənsən, bal. Deyirəm, mən nə qalmışım, adam öldürməmişəm, kiməsə, ailə qurmuşam da. Özüm üçünlə, qardaşı qızıdır. O həbsdə olanda dayısı qızı ilə münasibətləri yenidən mehribanlaşır. Namiq həbsxanadan çıxan kimi sevdiyi və ona görə də həbsdə olduğu həmin dayısı qızı ilə evlənmək istəyir. Amma qız evi bunun üçün müəyyən şərtlər irəli sürür. Çıxanda barışlıq daimi yoldaşı ki, qız sənindir, heç kimə də verməmişəm. Gözləyirəm. Ev eşi düzət, götür apardım, özürüm, ev eşi düzdüm, boşdum. Şərtləri qəbul eləməkdən savayı çarəsi qalmayan Namiq, İmişlinin Əlipənahlı kəndindən Rusiyanın Tümen vilayətinə yollanır. Gecəsini gündüzünə qatıb, qız tərəfi razı salmaq üçün işləməyə başlayır. Başını qaldırıb, ətrafdakı Rus qızlarına da baxmır. Fikri, ancaq sevdiyi dayısı qızının yanında olur. Mən gözüm onu tutmuşdu, gənə deyirəm, öz dayım qızıdır, qanı da özümdən, dəti də. Mən getdim pul qazanmağa. Gələm, ev, eşi, ailə sahibi olar. Mən zinayət eləməyə getməmişdim. Mən öz zəhmətimlə, burada da, çöldə də, öz zəhmətimlə işləyirəm. Həzzət çəkirəm ki, mənim də gələcəyim olsun. O niyyətdən getmişdim mən. Mən başqa niyyətdən, bu qədər Rus qızı da var, özü istəyirəm, Azərbaycanlılar da var. Gözüm birini tutardım, başqaları ki, mən də yaşayardım. Xeyr, mən onu eləmərəm.
Mən özümküdür, gözüm öz dayım kızım istedim. Onunla ailə qurmaq istedim. Başkasımla nə tanıyorum. Rusiyadan qayıdandan sonra Namiq sevinə-sevinə, əli dolu, qız evinə üst tutsa da, söhbətləri yenə düz gətirmir. O qızı yenidən qaçırmaq qərarına gəlir. Gittim, pul kazandım, geldim, iyi bir işi yüzdüm ki, şərait yarattım. Kıza saat almışam, sift almışam. Telefonla gitmişam, her şeyi məhkəmədən onu dedim. İkinci dəfə kızı kaçıran Namiq, kız eviyle barışmaq istəyir. Elə bütün gözlənilməz hadisələr də bundan sonra başlanır. Namiq yenidən həbsxana həyatı yaşamalı olur. İkinci səfərdə kız özü məcburlar. Dedi, anam yoxdur, gəl qaçaq gedək. Getdim, getdim, qaynaq həbbə zəng elə ki, madə demədən deyil. Getdi şöbəyə, şöbədə də gəldi ki, mən sağ demədən mən niyə apardım, gəlib madə deyil. Dedim də, sağ demişdim, niyə belədim, mən də yazdım, bəd baxırdım onda. Beləliklə, Namiq yenidən həmin qızı qaçırdır və yenidən cəza alır. Bu dəfə 7 il. İndi sevdiyi qızla münasibəti yenidən düzəlib, tez-tez telefonla danışıb məktublaşırlar. Namiq indi peşman olur. Digərə el adəti ilə elçi göndərib, ailə həyatı quraydım. Peşman oldum. Peşman olmuşam. Gələk el qabiləsindən, dədə-baba qanından, aqsaqqal, böyük, kiçik gedirdi. Özləri elçiliyə gedirdi. Mən sonunda peşman oldum. İndi peşman deyirəm, ona görə ki, öz deyir ki, mənlikdir qız, açıq deyirəm, imi? Varız məlum, indi peşman deyirəm. Deyib ki, gəl gedək mənlikdir, getmişəm, bunu eləmiş. Mən eləməmişəm, o eləyib ki, üz istəyirəm, bağışlayıb. Onu o eləyib, axırdır, mən gəldim. İndi sonradan deyirlər, barışaq, bizimkilər də barışmıyor. Deyir, tutdurmuşsan, onunla sizlə nə barışaq. Mən öncə də zəng elədim ki, bunda məktubla yazmışam, göndərmişam qıza, Moğolcini yanıma gəlmişdilər. Dedim, öləcəm, mən öləndən sonra üzü istəyirəm bağışda, kiməsə gedə bilərsən. Nə qədər mənim həyatımda sağ var, mən çıxanda gələsən mənim ailəmsin. İndi hamını. Elə bu həbsxanada cəza çəkən məhkumları da bir sual düşündürür. Görəsən, həbsxanadan çıxandan sonra Namiq həmin qızı yenidən qaçıracaqmı? Xeyr, mübariz məlum, götürüb qaçmıyım. Aqsaqqal var, büyük var, hələ ailədə Allah canı aqsaqqal var. Aqsaqqal göndəriyəm, geçsin nə yolla. Aqsaqqallar, kəndimiz aqsaqqallar var. Elçi geçsin, yeğətsin. Bir səhər geçsinlər. İndi onlarçılar da intiham edir. Bizdə də səbirləşiblər, onlarda da səbirləşiblər. İndi bizimkilər də səhvin başa düşür, onlar da səhvin başa düşür. Gərək olmuyordu. Namiq indi 5 ildir cəza çəkir. Hələ əvvəlki 4 ili də üstünə gəlsə, düz 9 ildir ki, bir sevginin ucbatından cəza çəkir. O görüşə gələnləri görəndə, həbsxananın bu dar məkanında özünə yer tapa bilmir. Mən özümü ən geridə qalmış adam. Sizlərlə açıq deyirəm. Mən 4 arasında qalmalıdır. Mən də özü istəyirəm. Ailəm olmalıdır. Mən də özü uşaq olmalıdır. Mən də cəmiyyət kimi yaşamalıyam. Cəmiyyət kimi yaşamalıyam. Mən lazımdır gələm 4 arasında. Baxıram ora fikrimi, beynimi onlarla bağlıram. İşləyirəm, əziyyət çəkirəm. Vay, beynim fikrim olsun. Kimsə görüş otağına ailəsi gələndə, uşağı gələndə kim izlərinizə görəndə, mən də pis eləm, mən də alçalıram. Elə maraqlı burda mübariz məlum. Valla maraqlı, mənim özüm də geyirək, gündüz fikirləşirəm ki, bu nə oyundur, mənim başıma gəldi. Qız deyir, apar, oradan anası tutur. Qız deyir, buradan apar, anası orada tutur. Özüm özümü bu 5 ildə 4 yıl sürü oldum, yenə də mən ayrılmadım. Ailməyəcəm də belə gitsə.
həbsxana həyatı nə qədər ağır olsa da, Namiq onu tutduranları bağışlayıb. Çünki o sevir. Sevən ürəkdə də kinə, küdurətə, qisas hisslərinə yer olmaz. Əgər yenidən ağla sığmaz hadisələr baş versə, Namiq yenə öz dediyindən dönməyəcək. Çünki o sevir və bu sevgini həbsxananın tikanlı məhdilləri də onun ürəyindən çıxara bilməyib. Ondan başqası yoxdur da. Asıl. Ondan başqası demişəm yoxdur. Ölən gündə kimi gəmə mənim adamdır. Mən demirəm, iki gün həbsdəyəm, qolum bağlıdır, yox. İndi Allah prezidentimizin canını sağlar olsun. Gündə bir də qanunlar çıxır. Asan yox, kəsən yox. Sağ olsun, rəisimiz də xarabdır. Bu kimi yaşayın, ölərik, ölərik. Allah Teala ilə özümdən namaz qılam, düz yoldayam, düz istəyirəm var. Yəni, belə şeyə görə, indi olur da həyat. Getdiyimiz yerdə insanın başına bir iş gəlir. Mən başqalarında gözüm olmur, özü istəyirəm, bağışlayıram. Olmayacaq da, ölən günlə kimi də mən onun özünü körü, öz dayım qızı onun ayla qurulacaq. Lazım oldu. Mənim başqa fikrim yox. Namiq deyir ki, bu dəfə el adəti ilə qıza elçi göndərəcəm. Onun bu məqsədini rezonansın kollektivi də dəstəkləyir. Çünki hər şey danışıqlar yolu ilə həll olunmalıdır. Namiq həmən qızın ucbatından bir də həbsxanaya düşməməlidir. Amma daim yoldaş bilir ki, mən onu sevirəm, ölən günlə kimi də o mənim aləmdir. İndi səhvim başa düşüb, haradasa, indi sən olur da gələ deyəm, səhvsiz insan yox. Barışacağım, indi gənə çıxacağım, buradan gənə ailə quracağım, barışacağım. İnsandır da, gələ, səhvim, mən də səhvim başa düşürəm. Haradasa, nə sevilməsi eləmişəm. İl qabiliyyatından ata, baba, ana, aqsaqqal getməlidir, o da verməlidir, o da insandır, əsəbləşirdir, nə bilirir. Üzü istəyirəm, mənim sevirəm gənə ölən günlə ki, mənim aləmdir. Mən buranın adamı deyirəm. Cəmaat kimi mən də yaşamaq istəyirəm. Mən də bir Azərbaycan vətəndaşıyam. İndi hamı bir deyir ki, mən bura düşmək istəmirəm, bazıları. Amma birdə Namiqin göndərdiyi elçiləri qız evi güləri-üzlə şirin çayla qarşılamadı. Məşhur filmdəki elçilik səhnəsində olduğu kimi, bəs onda necə olacaq? Bax sizdən, bağban bizdən, otaq bizdən, çıraq sizdən, əl bizdən, ətək sizdən, qız sizdən. Nə? Necə? O da bizdən. Siz buna nə demək istəyirsiniz? Demək istəyirdim. Biz demək istəyirik. Ki Gülbalanın xoşbaxt ailə qurmasına xeyr dua verəsiz. Həsənlə Yasəmənin xoşbaxt ailə. Vermədi Allah kömək olsun. Vermədi Allah Taala o dünyada bəlkə kimiz öldü, o dünyada görüşürüz yəni. Hər halda Namiqin göndərəcəyi elçilərə filmdəki elçilərin aqibətini arzulamırıq. Biz Namiqə uzun illərin həbsxana həyatından sonra toy şənliyi və xoşbəxt ailə həyatı arzulayırıq. Həyatda bir ölümə çağrı yox. Ondan başlayıb hər şeyə çağrı var. Mən sağ söz verirəm qarşına, bugünkü günü qolum bağlıdır. Mən deyim, sənin pısatı mən açıb bıraxan deyirsən. Mən çıxım, gedim öz dayım qızım ailə quracağım. Şəxsən səni başlar. Və sənin yanındakı insanları öz toyuma davət edəcəm, mən bunu söz verirəm. Dəyəsən ki, bilə bilmək üçün, vay idi, deydi elədi. O bütün dünya görsün ki, deydi elədi. Həmin toydan xüsusi reportaj hazırlamağı da söz veririk.